problemi. Baba hamsın şey. İt gününde yaşıyorum, it gününde. Dayı gören de su tutunu, tutunu tutunu. Zibir paraların, paltarların yıl getirin, giyinirik. Ancak zibir konada dolanır. Getirin yemeği yiyelim. Özüm abi şey vaktimde gelip zibirhanaya yemeğe gidiyor. Ale! Gel. Ale! Gel. Bu havadın. Her yer tarakandı ha. Bak bak bak. Buranı böyle derbeden. Buranı. Böyle. Bir ekimi ha. Bir ekimi dalışır. Bütün eve bak bak böylelerin hamısı çek. Gör ne gün dedi buralar. Bir dedeni, iki dedeni çöreğe taşmışım. Hiç neyim yoktu. Ağaç, susuz uşakları. Buralar hamsı çek. Bayram o fakir. Allah verdi kızı, siyet kızı ya. Dolanabilirim. Başıma veririm, bana bir çareyle, bir iş yeri ver. Gedim işleyeyim, ya bir tane köməkli yele. Bak bu evimi ramont eylesinler. Ondan sonra ne bileyim, özüme kömek eylesinler. Acının susundan ölürüm. Bak yemek yemirim. Su içmekten ölürüm. Bak nefesim yoktu, heyim yoktu. Bir uşaqdan heyim kalmıyor. Akşamdan su içirem, yeşine yoktu yemeğe. Çörek de yoktu. Ne bileyim, bir dilenci kızım var, o dilenir oradan buradan getirir. Heşine, bak bu uşaqlar da benim unutmadı. Versem yerler, vermesem taş karına otururlar. Böyle. Bak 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 gel bura. Gel, gel gör ne gün dedi buralar. Hamısı var. Hamısı bak bizi bir konadan getirmişim. Bak hamısı döşey, möşey. Hamısı bizi bir konadan geldi. İndi burada bak, burada bir aile yaşıyor. Orada biz yaşıyoruz. Burada biri yaşıyor, orada da biri yaşıyor. Bak hamısı bizi bir konadan gelip. Allah hakkı, birine pul vermemişim. Neyle alın, bilmiyorum, pul yoktu. Sana canım kurban yoktu. Koca arvadım işleyebilmirim. Yaşım da çok geçti. Bak bak bunlar hamısınız gibi hanım allardı bak. Demirdi getir batmışım bura. Hiç neyim yoktu. Bak böylece zibil hanım malları yığıram getirip tökürüm bura. Derim ki ben öyle çıkıp gideceğim. Birden öldürürüm yüzümü. Koyla uşak bir şey tapsın. Bürünsün, yatsın. Ne bileyim bak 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 hamısını zibil hananın hastalarını döşeye yastığıdı bak. Çıkardık getiririm. Üzüne hastaları şey, üzün getiririm, çekirler üzüne. Bak iğden adam başlattır. Hasta döşeklerden. Hafız İslam, sizin hayatınız neden böyle? Yoldaşınız, yani... Yoldaşımdaki yoktu. Necə yoktu? Niye uşaqlarına kömək eləmir? Yani bu barədə... Yoldaşım bu... ölüb. O, dava var, ha, dava olurdu, ha. Ondan bəri neçə il keçir. Ondan bəri mən yoldaş yüzü görməmişəm. Yoldaşım da xəstə olub. Ondan sonra hüzünlü olmuşam, uşaq aç, hüzünlü olmuşam, mənim yoldaşıma ait yemək vermiyib. Gene de özüm kaçmışam, özüm getmişam, uşaqları da özüm yekəltmişam. Oğlumun da bir maşın burada öldürdü, çıxdım geldim bura. O oğlum da hiç bilmedim, bak çadırı çeyle kapıda kaldı, çıxdım geldim. Hansı kapıda, hansı? Füzulüde. Füzulüden. Füzulüde yağlı bətdə. Çadır kapıda kaldı. Çok özür istedim. 93'den buradasınız da siz. He, 93'den de hala. Gelen kimi burada yaşıyorsunuz öyle? Burada ya, yok. Buradan... Kabakçın gitmişi yora. Orada haradı. O 15. jek verip bize evi. Bir tane bir çıçanlık ev vermişti. Balaca bu, bu yekeldi. Yorgana bir kök getirmişim o uşaqlarımı. O yorganları turladım, zibirlikten taşıdım, getirdim, bürüdüm uşaqlara. Hele hele o sıçanlığı attık. Kaçtım geldim buranı aldım. Tay. Buranı buraya da... geldi yoldaşınız sizle miydi? Yoktu. Tamam. Yoktu. Yoldaşım. Ne tür uşaqla geldiniz buraya siz? Dört tane uşağını. Dört tane uşaqdı. Bir tek özüm. Akşama süpürgesini yerledim. 15 ildə kiş süpürgesi olmuşum. Bir 3 ildir çıkmışım.
Heç nə yemək, içmək, heç nəyimiz yoxdur. Nəfəsim də gəlmir. Deyirəm, bax, belə yaşamaqdansa özümü öldürüm, gözüm bu uşaqları görməsin. Yaşaya bilmirəm, uşaqlara yemək verə bilmirəm. Kim az qazanam, qadan alım. Onu da verirəm uşağa, cipsiyə. Tay qalmır çörəyə, zaha qurban olum. Qan bunlar, biri deyə cips al yine, ana. Biri deyə su al yine, biri deyə mabçenliyə al. Elə 2 manat çıxır oradan, 1 manat 50 qəpik çıxır verirəm, cipsiyə çıxır gedir. Tay maaq qalmır. Mən də bir dənə simişka alıram, 20 qəpiliyim. Onunla da dolanıram, axşamadan bütün günü. Gəlirəm qapıda zibilli, mibilli, gəlirəm bir damcı su tapıram. Krantımı da oradan bağlayayım. O suçular gəlmir. İndi getirib deyirmişəm ki, 122-di nədir, oranı çağıram, töküm hökumətlər ora. Gəlsinlər, mənim suyumu çəksinlər. Suyum yoxdur, uşaqlarımı da çimizdirə bilmirəm. Tezdənə 70 dəfə saymışam, aşağı yuxarı qabları doldurmuşam. Axırda qılçamı bir gördüm, ta yerimir. Oturdum yerə, ağladım, başımı yoldum. Hansı adiyyəti qurumlara müraciət eləmişsiniz yerlə bağlı? Gedib JK deyirəm, buradan deyirəm, orada da elə heç vecinə dalan yoxdur. Heç deyən yoxdur ki, sən kimsən. Elə orada... Yani, siz burada qeydiyyatdasınız, xanım? Yani hə, burada, qalış. Burada, bax burada. Bu evə çıxırsınız da, hə? Hə, burada 42-di neçədir, orada o JK-miz də oradır. Heç gəlib demirlər ki, oranı qazmışam, su yoxdur. Bir damcı çəkilib gəlir. Göstərəmsiniz də bizə. Hə, baba, barmağım tökür, baba, bax barmağımı yaradır. Bax bu barmağım. Bax onu mən özüm verim. Əlimə bax, əlim odun kimidir. Baba, bax, bax, bax odun kimidir. Oranı mən əlimlə belə qarışdırıb sıvamışam, zibilxanadan tapmışam, gətirmişam, yaymışam ora. Heç kəs baxmır, dərdimi oxuyan yoxdur. Sizi tapmasaydım özüm öldürəcəydim. Mən açıq deyirəm. Bax, asıb öldürəcəkdim, balalarım gəlib ölümü görəcəkdim. Mən o vəziyyətə qalmışam. Adın nədir sən? Mədinə. Heç nəyim yox. Mədinə, neçə yaşın var? Sağ qurban olum. Tarakan gecə. 8 yaşın var. Uşağın altından sel kimi gedir, bax. Sən məktəbə gedirsən. Neçədə oxuyursan? Evdə. 2-də. 2-də oxuyursan. 2-də difarıdır. Xala sən nəyindir? Buradayım. Difardan axır. O bizim nənəmiz. Zibir kimi axır. Sən Uşaqları yığıram arabanın üstünə, gedirəm axşamadan dəmir yığıram. Puturka yığıram, banka yığıram. Nə bilim, paltar yığıram, yorgan döşək yığıram, yerə sərilən yığıram. Nə olsa sonra aparıram, bazarda da verirəm 1 manat 50 qəpik. 2 manat qazanım, onu da verirəm uşaqların cipsinə. Ondan sonra nə bilim, piçinliyinə, vəssalam, getdi. Hər gündə bax mənim vəziyyətim olur, uşaqları arabaya qoyub gəzdirir. Böyüm bircə ikisini qoymuşam evdə, birini aparmışam. Hər gün biz küçələrdəyik. Bir dənə də simişka alıb tökürəm kimmə, yalanın boğazını quruya-quruya, yürürəm o qapıya girirəm, bu qapıya girirəm, orada su içirəm, burada üzümü yürürəm. Bax, elə vəziyyətdə 2 manat, gündə 2 manat pul çıxırma. Çoxlu pul alım məndən. Məndə pulum yoxdur. Qonşudan alıb, oqus günlər var. Sən nə aparsan indi? Azərbaycan deyirəm. Sən deyirəm, başqa uşaqlara göstərəcəm bunu. Bu haranın bayrağıdır bu? Azərbaycan deyirəm. Azərbaycan.